Salam dəyərli tələbələr. Bu gün sizlərə onlayn sınaq üçün izahını verəcəm. Keçək birinci sualımıza. Birinci sual belədir. Printerin çap sürəti saniyədə 512 baytdır. 2 səhifədən ibarət mətndə 8 sətir, 64 simvol var. Mətn faylı neçə saniyədə çap olunar? Məsələni hissəyə bölmək lazımdır. Əvvəlcə birinci hissə, bura qədər olan hissəni qeyd eləyirəm. Aha. Deyir printerin çap sürəti saniyədə 512 baytdır. Saniyədə, yəni 1 saniyədə. Qeyd eləyirəm burdan, yazıram. Printer 1 saniyədə aşağı hissəsindən yazıram. 1 saniyədə 512 bayt informasiya çap edir. 512 bayt Növbəti hissəsinə keçirəm. 2 səhifədən ibarət mətndə 8 sətir və 64 simvol var. Bizim düsturumuz var idi: səhifə sayı vurulsun sətir sayı vurulsun simvol vurulsun kod. Heç bir kodlaşdırma standartından söhbət getmir. Ona görə 1 bayt yazacağıq kod hissəsində. Səhifə sayı 2 vururam sətir sayına 8 vururam simvol sayı 64. Və bunları bir-birinə vuranda 2-ni 8-ə vururam və ya xud 2-ni yazıram 2 üstü 1 kimi, 8-i yazıram 2 üstü 3 kimi, 64-ü də yazıram 2 üstü 6 kimi. Bunları bir-birinə vuranda edir 2 üstü 10 və ya xud 1024. Eyni ədəddir. Deməli, ümumi mənim mətnim oldu 1024 bayt dedik ki 1 bayt yazırıq. Aydin məsələdir. Onsa biri də yazsam heç bir qiymət dəyişməyəcək. 1024 bayt. Deməli printer 1 saniyədə 512 bayt informasiya çap eləyirsə, onda bu mətni, yəni 1024 bayt informasiyanı neçə saniyədə çap edər? X saniyə. X-i də tapmaq üçün x * 512 = 1 * 1024. Əlbəttə ki, buradan da x bərabər olur 1024 bölünsün 512-yə. Bu da eləyir 2 saniyə. Deməli, printer 1024 bayt informasiyanı 2 saniyədə çap edər. Məntiqdən də tapa bilərdiniz. 1 saniyə 512 eləyirsə, 2 saniyədə 1024 bayt informasiya çap etməli idi. Doğru cavabımız oldu B variantı. Keçirək növbəti suala. Aha. 1024 simvollu əlifbada 15 simvol yaddaşda nə qədər yer tutar? Ümumiyyətlə bax bu hissəni ayırmaq lazımdır. Bu hissəni təkrar-təkrar deyirəm ki, yadınızda qalsın. 1024 simvollu əlifba deyilsə, biz bilirik ki, həmin verilmiş ədədi, yəni 1024-ü 2-nin üzərində göstərməliyik. Yəni 1024 2 üstü 10-dur. Və qeyd etmişik ki, biz həmin bu 10 1024 simvollu əlifbada bir simvolun tutduğu yeri bildirir. Öz də həmişə də bitlə yazırıq. Yəni 2-nin üzərindəki ədədi bitlə yazırıq. Deməli 1024 simvollu əlifbada bir simvol bir simvol 10 bit yer tutdu. 10 bit. Bəs bizdə neçə simvol soruşur? 15 simvol yaddaşda nə qədər yer tutar? Onda simvolun aşağısından da simvolu yazıram. 15 simvol X bit Aha. Deməli, x-i vururam 1-ə eləyir x, 15-i də vururam 10-a, buda eləyir 150 bit. 150 bit. Cavab variantlarına baxıram, 15 bit deyil, 15 bayt deyil, 150 bayt deyil, 150 bit olur bizim doğru cavabımız. Cavab D variant. Bu da oldu ikinci sualın cavabı. Keçirik sual 3-ə. Arxivləşdirilmiş faylın informasiya tutumu 4 kilobaytdır. Fayl 50% sıxılmışdır. Arxividən çıxarıldıqdan sonra faylın ölçüsü nə qədər olar? Arxivləşdirmək demək hər hansısa bir faylın həcmini azaltmaq deməkdir. Yəni onu sıxmaq deməkdir. Tutaq ki, əlinizdə böyük bir fayl var, həcmi böyükdür. Siz onu aşağı salmaq istəyirsiniz. Təbii ki, bu zaman arxivləşdirmə proqramlarından istifadə edəcsiniz. Arxivləşdirmənin özü də dedik ki, faylın həcmini azaltmaq üçün istifadə olunur. Arxivləşdirmə prosesini nümunə üzərində göstərək. Mənim burada şəkil ardıcıllığı mövzusuna aid bir videom var. Videonun həcmi hazırda görürəm 27 MB-dır. Uzunluğu, yəni həcmi də dəqiqəsi 12 dəqiqə 25 saniyədir. Əsas məsələ size, yəni həcmi 27 MB-dır. Mən bunu arxivləşdirmək istəyirəm, görün nə qədər azalacaq. Məndə hazır arxivator proqramı var, WinRAR proqramı var. Ona görə faylin üzərində bir dəfə sağ düyməni vururam və Add to archive, yəni arxivləşdir. Bir dəfə vururam, belə bir pəncərə açılır. Bu hissədən mən xüsusiyyətləri seçməliyəm. Siz məsələniz də olar, istəyirəm RAR formatında saxlanılsın. Arxiv formatları RAR, ZIP, ARJ. Hazırkı məndə proqram RAR, RAR4 və ZIP-i təklif eləyir. Ona görə mən istəyirəm RAR olsun. Bir dəfə OKa vururam və faylim arxivləşdirilir hazırda. Qısa müddət ərzində arxivləşdirilir hardasa 10 saniyə ərzində arxivləşdi. Və indi arxiv faylının üzərinə bir dəfə vururam, aşağı hissədə həcminə baxıram. 20.4 MB, bu isə 27.0, yəni 27 MB. Deməli 6.4 MB həcmi azaldı. Yəni mən bunu sıxdım. Bəs siz necəsiniz arxivdəki faylı necə çölə çıxartmaq olar? Bir dəfə sağ düymənə vurursunuz burada Extract Here və ya Extract Files vurursunuz. Və sizin videonuz avtomatik həmin papkaya, həmin qovluğa köçürülür. Bu da oldu arxivləşdirilmə prosesi. Sualı bir də oxusam, arxivləşdirilmiş, yəni artıq bu arxivləşdirilib, həcmi azaldılıb. Bu 4 kilobaytdır. 4 kilobayt. Fayl 50% sıxıl sıxılmışdır. Arxivdən çıxarıldıqdan sonra faylın ölçüsü nə qədər olar? Əgər bu 4 kilobaytdırsa, deməli 4 kilobaytdırsa, bu hazırda arxiv formatdadır. Aha. Siz X faylını 50% sıxıb 4 kilobayt almışsınız. Bir də deyirəm. Siz X, yəni bilmirsiniz də ilkin həcmi nə qədərdir? X faylını 50% sıxmısınız, nəticədə 4 kilobayt informasiya almışsınız. Deməli bu 4 kilobayt 50% sıxılıb, geridə qalıb 50%. Faiz. Onda bizə də lazımdı tam, yəni 100% arxividən çıxarıldıqdan sonra deyir ki, nə qədər olar. Onda 4-ü vururam 100-ə, bölürəm 50-yə. Bu deyilir 400 bölünsün 400 bölünsün 50, bu da bərabərdir 8 kilobayta. Deməli 8 kilobayt əlimdə informasiya var imiş. Bunu mən 50% sıxıram, 50% sıxıram, tərsinə gedirəm indi. Geri də qalır, deməli 4 kilobayt informasiya. Bizdən də bunu soruşurdular. Deyir 4 kilobayt sıxılmaya məruz qalıb. Bunu arxivdən çıxarıldıqdan sonra ilkin həcmi nə qədər olar? Bu da biz tapdıq ki, 8 kilobayt olar. Doğru cavab olur D variantı. Keçirik növbəti suala. Sual 4. Səyahət etmək üçün təklif edilən ölkələrin sayı 64-ə bərabərdir. Mhm. Ölkələrin sayı haqqında neçə bit informasiya vardı? Dedik ki, ölkələrin sayı 64-ə bərabərdir. Bu tipli misallarda da sayı olsun, vəziyyət olsun, verilmiş ədədi 2-nin üzərində göstəririk. Yəni 64 2 üstdü 6-ya bərabərdir. Və dedik ki, 2-nin üzərindəki rəqəm qədər biz məlumat alırıq, təbii ki, bitlə. Yəni biz burada 6 bit informasiya aldıq. Bu da oldu E variantı doğru cavab. Keçirik növbəti suala. 5-ci sual. Skanerin informasiyanı daxil etmə sürəti 5 kilobayt bölünsün saniyədir. Bir dəqiqə ərzində nə qədər informasiya kompüterə daxil edilər? Skaner giriş qurğusudur, yəni kağız üzərindəki məlumatı kompüterə daxil edən qurğudur, daxil etmə qurğusudur. Skanerin informasiya daxil etmə sürəti Deməli 5 kilobayt saniyədir. Bu nə deməkdir? Yəni 1 saniyədə 5 kilobayt informasiya daxil edir kompüterə. İndi deyir 1 dəqiqə ərzində. Təbii ki, 1 dəqiqədə mən çevirməliyəm bunu saniyə. 1 dəqiqədə 60 saniyə bərabərdir. 60 saniyə. Onda 1 saniyə 5 kilobaytdsa, 60 saniyədə X kilobayt informasiya deməli daxil edir. X-i tapmaq üçün də X vurulsun 1, yəni X bərabərdir 5 vurulsun 60-a. Bu da eləyir 300 kilobayt. Deməli, bir dəqiqə ərzində 300 kilobayt informasiya daxil edir. Bu saniyədir. 8 kimi görürsən indi? Bu saniyədir. Doğru cavabdır olur C variantı. Keçirik növbəti suala. Sual 6. Printerin çap sürəti saniyədə 1 kilobayt, e, 2 kilobayt təşkil edir. 1 saniyədə 1 saniyədə 2 kilobayt. 2 kilobayt. Aha, bə bunu belə yazıram, bu qalsın. Hər səhifədə 32 sətir və hər sətirdə 32 simvol yerləşərsə, 30 səhifədən ibarət Unicode-da yazılmış informasiya arxivator tərəfindən 50% sıxışdırıldıqdan sonra onun çapı neçə saniyə vaxt alar? Sualı indi 3 hissəyə bölürəm. Necə? Printerin çap sürəti saniyədə 2 kilobayt, bunu yazdım. 1 saniyədə 2 kilobayt. Bu tamam. Daha sonra mətnin həcminə baxıram. 32 sətr, hər sətrdə 32 simvol. Yəni 32-ni birbaşa yazıram. 2 üstdə 5 vurulsun simvol sayı 32, yəni 2 üstdə 5 vurulsun 30 səhifə və Unicode deyirsə biz kod hissəsində yazmalıyıq 2 mötərizədə də yazıram bayt. Yəni cavabı baytla alacam mən. Daha sonra bunu hesablayıram, arxivator hissəsinə qədər hələ çatdıra. Yəni hesablayıram, sonra yazacam onu. 2 üstü 5 vurulsun 2 üstü 5 vurulsun 30 vurulsun 2 üstü 1. 2 də 2 üstü 1 deməkdir. Nəticədə 2 üstü 11 vurulsun 30 bayt olur. Təbii ki, biz bunu kilobayta çevirsək daha yaxşı işləyə bilərik, çünki görürsüz burada 2 kilobaytdır. Baytı da kilobayta çevirəndə dedik ki, 2 üstü 10-a bölmək lazımdır. 2 üstü 11-ni 2 üstü 10-a ixtisar aparıram. Bütöv silinir burada, burada da 2 üstü 1 qalır. Yəni əsaslar eynidir, qüvvətlər o zaman bir-birindən çıxılır bölmə zamanı. 2 üstü 1 vurulsun 30. Budu belədir 60 kilobayt. İndi mən bu üstəyə gətirib 60 kilobayt yazmıram. Mənə deyir ki, bax bura qədər buraya qədər də tapdım. İnformasiya arxivator tərəfindən 50% sıxışdırıldıqdan sonra onun çapı neçə saniyə vaxt alar? 60 kilobayt hazırda informasiya var. Deyir bunu 50% sıxıram. Yəni həcmini 50% azaldıram. Təbii ki 50% də yarı deməkdir. Əgər 60-ı 50% sıxışdırıramsa, onda 30 kilobayt sıxılmaya məruz qalır. 30 kilobaytlı geridə qalan informasiyanın həcmi olur. İndi bax bu 30 kilobaytı gətirirəm bura yazıram. Onda 30 kilobayt informasiya neçə saniyədə çap olunar? Deməli x * 2, yəni 2x = 1 * 30-a. 30. 30. x-də bərabərdir buradan 30 / 2-yə, yəni 15-ə. Deməli 15 saniyə ərzində bizim faylımız çap olunar. Cavab da olur 15. Bu da sual 6. Növbət sual. Modemin informasiya ötürmə sürəti 80 bit bölünsün saniyədir. Yəni 1 saniyədə 80 bit informasiya. Tamam, əla. Deyir, bir dəqiqə ərzində neçə bayt informasiya ötürər? Aha. Deməli həm dəqiqəni çevirməliyik, həm də baytla tapbalıq biz. O zaman nə deyək? 1 dəqiqə 60 saniyədir. Ona görə burdan yazıram 60 saniyə aşağı hissəsindən. Aha, bura x bit yazmıram. Nə edirəm? 80 bit deyil. Modem informasiyanı 80 bit saniyənə ötürürsə və ya xodur indi bu 80 biti gəlin baytə çevirək. Yazıram onda və ya və ya. Təbii ki, deyirsiniz müəllim, 80 bitdirsə 80-i bölürəm 8-ə. Bu da alınır 10. Yəni 10 bayt informasiya ötürür modem 1 saniyədə 80 bit və ya 10 bayt informasiya ötürür. Onda 60 saniyədə də x bayt informasiya ötürər. X-i tapmaq üçün nə edirik? X-i vururdum 1-ə. Yəni x = 60 * 10. Çünki baytla lazımdır. Məndən baytla soruşur. 60-ı da 10-a vuranda bu nə deyilir? 600 bayt. Doğru cavab də olur E variantı. Bu da sual 7-dir. Növbət suala keçək. Sual 8. 33 simvollu əlifbada bir simvolun tutduğu informasiya hesablayın. 32 olsaydı deyirdiz müəllim, 32-ni göstərirdik biz 2 üstü 5 şəklində. Və deyirdik ki, burada bir simvol 5 bit informasiya tutur, 5 bit. Bəs yaxşı, 33, 34 və ya xod 63, 63 kimi ədədlər verilərsə, onda nə edəyik? 63 simvollu əlfba deyir bizə tutaq ki. Onda nə deyir? O zaman nə deyirsiniz? 33-ü yazıram burdan. 33-dən sonra gələn 2 üstdü qüvvəti göstərirəm. Yəni 33 2 üstdü 6-ya yaxındır, 64-ə. Özündən sonra gələn, özündən əvvəl 32-dir, amma biz həmişə özündən sonra gələnə baxırıq. Yəni 33 2 üstdü 6-ya daha yaxındır. Bərabərdir də yazmayaq, belə keçid işarəsi qoyaq ki, bura yaxındır. O zaman nə edirəm mən? Bax bu ikinin üzərindəkin qaralayıram. Deyirəm 33 simvollu Əlifbada bir simvol 6 bit informasiya yer tutur. 6 bit yer tutur. Məsəl üçün desəsiniz ki, müəllim 35 35-dən də sonra gələn 2 üstü ifadə 64-dür. Yəni 26-dır yen altı bit informasiya tutur, bəli, yenə altı üstü altı bit informasiya tutur və yaxud 63. Müəllim, 63-dən sonra gələn 64-dür. Bu da 2 üstü 6-dır. Yenə altı bit informasiya, bəli, yenə də altı bit informasiya tutur. Ona görə doğru cavab olur B variantı. Aha. Keçirik indi 9-cu suala. Megabaytın 1/4 hissəsi neçə baytdır? Dedik ki 1/4 hissə və ölçü vahidi deyirsə, onu da biz belə yazırıq. 1/4 megabaytdan söhbət gedir. Megabayt çevirməliyəm bunu mən bayta. Bayt. Aha. Megabaytdan bayta keçmək üçün megabayt daha sonra gəlirdi kilobayt, daha sonra gəlirdi bayt. İndi megabayt böyüklüyü yoxsa bayt, təbii ki megabayt. Onda yazıram böyükdən kiçiyə keçəndə vurma əməliyyatı olmalı idi. Megabaytdan kilobayta keçəndə 2 üstdə 10-a, kilobaytdan da bayta keçəndə 2 üstdə 10-a deməli vurmalı idim. Onda 1/4 vurulsun 2 üstdə 20. Aha, 1/4-ü -də, də belə yazıram mən. 1 bölünsün 4-ü 2-nin kvadratı şəklində göstərmək olar vurulsun 2 üstdü 20. Təbii ki 2 üstdü 20-ni ilə 2 üstdü 2-ni ixtisar aparanda yuxarıda da qalacaq 2 üstdü 18. Yenə də bölürəm, əsaslar eynidir, qüvvətləri bir-birindən çıxıram. 2 üstdü 18 bayt edir. Bu da B variantında var. Deməli 2 üstdü 18 elədi və keçirik sonuncu sualımıza. Kitabın hər səhifəsində 32 sətir və hər sətirdə 64 simvol yerləşərsə 480 kilobayt həcmli faylda maksimum neçə səhifə yerləşər? 32 sətir 2 üstdü 5-dir. 64 2 üstdü 6-dır. Mənə səhifə sayını demir, ona görə x-a vururam. Kod hissəsini də demir, ona görə 1 bayta vurmalıyam. Bərabər eləyirəm bunu 2 üstdü 11 vurulsun x ən sonunda da bərabərdir nəyə? 480 kilobayta. Biz dedik ki, bax bu ifadə, bu ifadə baytlandır da, çünki biz heç bir ölçü vahidindən, yəni heç bir standartdan istifadə etməmişik. Əgər bu baytlandırsa, biz 480-i də bayta çevirməliyik. Onda 480 kilobayt. Kilobaytdan da bayta keçəndə 2^10 vururuq. 2^10. Nəticədə bura da bayt, bura da bayt. İndi hesablamamı apara bilərəm. X bərabər. Gəl elə burada belək Baxın, 2 üstü 10-dan 2 üstü 11-i ixtisar aparıram. Yuxarıda qalır 2 üstü 1, yəni 2-nin özü. Onda 2x bərabərdir 480-ə x də bərabərdir 480 bölünsün 2-yə, yəni 240-a. Deməli 240 səhifəyə yerləşər. Bu da da var B variantında. Bu da bizim sonuncu sualımız oldu. Bax bu suallara diqqətlə bir də baxın. Demək olar düşə biləcək ən çətin tip bu 10 dənə sualun içərisindən ola bilər. Ən çətin tip. Diqqətlə bir də baxın. Əgər sualınız olarsa, yenə də mənə verin. Sağ olun, gələn dərslərdə görüşənədək.